Müğenni Rəqsanə İsmailovanın kızı, ifaçı Aysun İsmailova uşaqlar evində xeyriyyə tədbiri keçirib. Big Az Lent Az'a istinadən bildirir ki, ifaçı Sony Yusar bildirir ki, bu cür tədbirlərə müğənnilər çox qatılmalıdırlar. Həmkarlarımı xeyriyyə tədbirlərinə dəvət edirəm. Çox istərdim ki, qazandığımız pulların bir neçə faizini ora qoyaq. Allah bizə bu pulu yetirirsə, biz de ehtiyacı olan insanlara yardım etməliyik. Aysun daha sonra deyir ki, hayatta kimseye ihtiyaç duymuram. Mən heç vaxt heç kimseye ağız açmaram. Kimse mənə göre ağız aça bilər. Çünkü onlara ihtiyacım yoxdur. İcazə vermərəm ki, kiminsə qabağında sözüm aşağı salınsın.